ki, əslində Madyar sistemdən kənar birisi deyil, sistemin tərkibidir. Və nə baş verir? Çünki 19 illik Orban hakimiyyəti və üstəlik 16 il. Ondan əvvəl də səhv eləmirəmsə hakimiyyətdə olmuşdu. Bir dəfə gedib qayıdıbdı. Yəni Orbanın siyasi şeyində belə bir şey var. Bir dəfə hakimiyyətdən gedib yenidən qayıtmaq. Bu müddətdə təbii ki, müəyyən aşınma olur. Macaristanda kifayət qədər demokratik təcrübələr var, demokratik ənənələr var. Bir də axı Macaristan məhz fərqli ölkədir. Macaristan Türk Dövlətləri Təşkilatının üzvü olan ölkədir. Və biz bu qlobal geosiyasi mənzərəni ki, cızırıq, bu qlobal geosiyasi mənzərədə Türk Dövlətləri Təşkilatı da özü bir geosiyasi faktor olaraq yeni şərtlərə görə doğdu axı. Çünki niyə? Məhz Zəngəzur koridoru ilə Ermənistanı yaratmaqla, daha doğrusu Azərbaycanın tərkibindən qopardıb Zəngəzuru Ermənistana verməklə, İrana birləşdirməklə Türkiyənin və Naxçıvanın Orta Asiya ilə əlaqəsini kəsirdilər. Dediyimiz Turan xəttini kəsirdilər. Orta dəhlizi kəsirdilər. İndi orta dəhlizi açmaq məsləhətdir. Yeni xətt çəkmək. Dediyim kimi, İngiltərə və Rusiya arasındakı münasibətlər sistemində bu xətt açıldı və Türk Dövlətləri Təşkilatı ortaya çıxmağa başladı. Niyə artıq real addımlar Hind atılmağa başladı? Məsələn, o zaman Turgut Özal daha romantik dönəmdə, daha məsələn Azərbaycanda millətçi deyə biləcəyimiz, türkçü deyə biləcəyimiz hakimiyyətli adamlar hakimiyyətdə olanda Türk birliyin yaranması ilə bağlı real addımlar niyə atılmırdı? Yalnız bəyanatlar var idi. Turan ideyasının 100 ilə yaxın, 100 ildən çox yaşı var. Amma niyə indi atılmağa başladı Türk dövlətlər? Çünki yenə Çin faktoru, şimalında Rusiya, orta dəhliz, Avrasiyada yeni düzən və bu orta dəhliz, koridor boyu Türk dövlətləri. Qazaxıstan Çinin sərhəddindən başlayır, Özbəkistan, Qırğızistan, Türkmənistan, Azərbaycan, Türkiyə və uzanır Qara dəniz vasitəsilə Ukrayna və Macaristan. Təbii ki, Macarların bəlli Hun məsələsi ilə bağlı bilinən türk ortaq tarixi məsələsi də var. Və bu aşağı-yuxarı Orbanın siyasi vizyonu, elə Türk Dövlətləri Təşkilatındakı liderlərin siyasi vizyonu ilə də ortaqdır. Yəni, məsələn, tutaq ki, Orban necə Rusiya ilə qərblə münasibətlər sistemində davranırsa, eyni şeyi Erdoğan da davranır, eyni şeyi İlham Əliyev də davranır və Orta Asiya liderləri də davranır. Yəni, siyasi vizyonda da eynilik var. Və təbii ki, sistem baxır, qlobal sistem. Orban sıradan lider deyil. Birincisi, Orbanın bu uduzması da onun tamamən sıradan çıxması anlamına gəlməməlidir. Çünki o müxalifət lideri olacaq. Burada demokratik institutlar, mexanizmlər işləyir və o yenə də dövlətin, siyasətin şəkillənməsində rol alacaq. Və Orban artıq gözdən düşüb, sistem baxır, risklər yaranıb, sistem içindən başqa birisini çıxardır, cəmiyyətə alternativ kimi təqdim eləyir ki, bu tam fərqli Orbanın Rusiya ilə münasibətlər sistemindəki kimi olmayacaq, Ukraynaya 90 milyard yardımla bağlı belə veto qoymayacaq, Rusiya ilə yaxınlaşmaya meyilli olmayacaq, Rusiyadan neft qazı almayacaq və s. Amma birdən məlum olur, seçki bitir, məlum olur ki, Madyar elə deyir ki, biz Rusiyadan neft qaz da alacaq, Ukraynanın 90 milyardın maliyyələşməsi də etiraz eləyirik, Rusiya ilə, Putinlə də danışacam. Ortaya nə çıxdı? Heç nə dəyişmədi ki, amma cəmiyyət sakitləşdi. Cəmiyyət, insanlar düşündü ki, onlar demokratik yolla istədikləri adamı hakimiyyətə gətirdilər. Amma sistem olaraq təqdim elədiyi adamların hansı seçilirsə sistemə problem yoxdur. İnsanlar sistemin olaraq təqdim etdiklərinin içindən seçib namizədi müəyyənləşdirər. Yoxsa xalqın imkanları yoxdur ki, Madyarı götürsün, qaldırsın o vəzifələrə, o vəzifələrdən istefa verdirsin, sonra onu qorusun məhkəmələrdən, gətirsin onu namizəd eləsin. Orban elə müstəqil avtoritar lider idisə, o Madyarı əvvəldən cəzalandırardı da bir bəhanə tapıb. Yəni, demək istədiyim odur ki, biz bu məsələyə yenə sistem məsələsi kimi baxmalıyıq. Amma burada bir məsələ var ki, sistem də təbii müşayiət edir. Çox da ki, sistem tutaq ki, Orbandan, Erdoğanla, İlham Əliyevlə və ya Orta Asiya liderləri ilə kimdənsə yaxın müttəfiqdir. Sistem də müşahidə eləyir ki, bu liderin toplumda qarşılığı nədir?
hansı risklər var və onu önləmək üçün sistem də bu oyunun dizayn olunmasında yardımcı olur. Və daha doğrusu sistem ona təşkil edir, sonra da icra olunur. Amma bu o anlama gəlməməlidir ki, seçki deyə bir şeyin hər biri boş şeydir. Bu da, çünki bunu mən haşiyə çıxıb siyasətçi kimi məsuliyyətim var. Seçki, demokratik seçki və seçki institutu bir xalqın neftdən də, qazdan da, strateji mövqeydən də, nüvə silahından da əhəmiyyətli, faydalı, təbii olmayan insanın yaratdığı sərvətidir. Və seçki niyə lazımdır? Bəli, sistemin lap başı, əsas məqamlar, təbii ki, müəyyənləşərkən sistemin, qlobal sistemin təsirləri rol oynayır. Amma seçki institutu imkan verir. Ən azı parlamentdə xalqın rəyi əsas olmasa da, %60 olmasa da, %15 olsa, %20 olsa, %2 olsa belə bir fayda yarada bilir. Xalq o seçki institutu vasitəsilə ona xidmət eləyəcək potensialı və ya onun haqqını qlobal şəbəkədə tələb eləyəcək, hala gələcək iradəni məhz seçkidə göstərə bilər. Və ən əsası xalq bələdiyyələrini özü formalaşdıra bilər. Bələdiyyə seçkiləri çox əhəmiyyətlidir bu mənada. O demokratik seçki institutuna görə lazımdır ki, məhz insanla ən çox təmasda olan, insanın həyatına təsirlər yaradan bələdiyyə institutunda xalqın iradəsi təmsil olunsun. Ona görə bizim bu Orban seçkisini sistemlər arası münasibətlər sistemində dəyərləndirməyimiz o anlama gəlməməlidir ki, və ya kimlərsə o nəticəni çıxarmamalıdır ki, demokratik seçki gərəksiz bir şeydir. Amma qlobal sistem baxımından Amerikada da o problemdir. Biden 60 ildir Ağ Evdədir. Gah vitse-prezident olur, gah namizəd olur, uduzur, gah prezident olur. Trump gəlir, gedir, 70-80 yaşları var. Dediyimiz klassik anlamda iradə ilə prezident müəyyənləşdirmək, tamamən başçı müəyyənləşdirmək mümkün olsaydı, Amerikada gənclər ortaya çıxardı. Deməli, yekunda istəyirəm bir məsələyə toxunaq ki, bugün Prezident İlham Əliyev və birinci xanım Mehriban xanım Əliyeva 5-ci Antalya diplomatik forumunda iştirak etmək üçün Türkiyəyə gediblər. İstəyərdim bu haqda fikirləriniz varsa bildirin. Təbii ki, bu ənənəvi forumdur, bilirsiniz. Amma bu forumlarda sıradan bir tədbirlər deyil. Orada verilən mesajlar var, müxtəlif görüşlər var. İndi görüşün təbii ki, proqramı əvvəldən açıqlanmır. Forumda kimlər iştirak eləyəcək, kimlərin tək-bətək görüşü olacaq, hansı məsələlər masada olacaq. Təbii ki, əsas məsələlərdən biri təhlükəsizlik məsələsi olacaq. Bölgədə müharibələr var, risklər var. Bu müharibələr, bu risklər təbii ki, Azərbaycanda da, Türkiyədə də müəyyən risklər var. Amma mən hesab edirəm ki, ölkəmizdəki bütün bu risklərin yenə də hamısını önləməyin əsas yolu Azərbaycanın bu beynəlxalq siyasətdə yerləşdiyi koalisiya, müttəfiqlik elədiyi koalisiyanın, Türkiyənin və Azərbaycanın, o cümlədən həm Rusiya ilə münasibətlər sistemi, həm Qərblə münasibətlər sistemi, bu məsələlərdə davranışlar əslində mükəmməldir və çox acınacaqlı bir hal var ki, cəmiyyətlərə durmadan məsələn təbliğ olunur ki, güya Rusiyadan aralanmaq lazımdır. Bax, Macarıstan seçkisində də belə elədilər. Baxın, mən babaları Rusiya imperiyası tərəfindən güllələnmiş öz kəndində adamın nəvəsiyəm və bütün şuurlu siyasi həyatım Rusiyanın imperial siyasətini tənqid etmə üzərinə qurulub. Amma bütün imperiyalar öldürür. Bugün Amerika öldürmürmü? Böyük Britaniya öldürmüyübmü? Fransa imperiyası öldürmüyübmü? Bütün imperiyalar öldürür. Yayılmaq üçün mən bunu vacib məsələdə onu çatdırmalıyam. Amma məsələn, maraqlar, bizim kimi kiçik ölkələr məhz bu balanslaşmış siyasət üzərində qurmalıdır mexanizmini. Sən cibində pul olmaz Türkiyəyə gedərsən, Avropaya gedərsən, nə pul qazana bilməzsən, nə də Türkiyədə sənə ancaq milliyyətçi hisslərlə yardım eləyərlər. Amma pulsuz Rusiyaya gedən bizim milyonlarla insanımız bu ölkəyə pul göndərib. Bizi bəzən işləyib göndərir də. Baxın, eyni əziyyəti, yox, sən eyni əziyyəti gedib, yox, sən gedib, get Türkiyəyə, get Avropaya, get Rusiyaya, eyni pulsuz adam. Mən investisiyadan danışmıram, mən pulsuz, imkansız adamdan danışıram.
O gedib pul qazanma. Ora bizim üçün bazardır. Ora bizim üçün mümbit mühitdir. Bax, indi dediyimiz şimal dəniz, cənub dəhlizi ki var. Bu dəhliz ciddi əhəmiyyətli dəhlizdir. Burada böyük lojistika, yollar, burada böyük pullardan gedir söhbət. Onların maliyyələşməsi, sığortalanması, layihələrə kreditləşdirilməsi. Yəni, bir ölkəni düşmən elan eləməyə gərək yoxdur. Bizim kimi ölkələr manevr eləməyi bacarmalıdır. Dövlətin bu mənada apardığı beynəlxalq siyasət mükəmməldir. Amma dövlətin apardığı beynəlxalq siyasət nə qədər mükəmməldirsə, onun insanına münasibəti, ölkədəki sosial ədalət, hüququn işləməsi o qədər bərbaddır. Bizim təhlükəsizlik çətirimiz bu qlobal şəbəkə olmaqla yanaşı, həm də xalqımız olmalıdır. Xalqımızın sağlam iradəsi olmalıdır. Bizdə çox ciddi risklər var hal-hazırda. Məsələn, çox qısa olaraq deyim ki, məsələn, birini deyim. Mən mütəxəssislərin rəyinə əsasən danışıram. Məsələn, Osman Qunduzov elan elədi ki, bilirsiniz, IT mütəxəssisidir. Elan elədi ki, Azərbaycan IT ixracatına görə Ermənistana duduzur. Bir il ərzində Ermənistan 1 milyarddan çox IT ixrac eləyib. Yəni, IT ixrac odur ki, informasiya texnologiyaları, yəni mobil oyunlar, ofis proqramları, buxalteriya proqramları, müxtəlif web saytlar və s. Bunu düşünüb, yaradıb, xarici şirkətə satırsan Azərbaycandan. Təsəvvür edin, Ermənistan bir ildə 1 milyardlıq Ermənistandan kimlərsə satıbdır. Beyninin məhsulunu 1 milyard pul gəlib Ermənistana. Özbəkistandan 1 milyard, Qazaxıstan 2 milyarda yaxınlaşır. Ukrayna 5 milyard civarındadır. Azərbaycan... Hələ bu müharibə gedə-gedə. Bəli, Azərbaycan 100 milyonu keçənmir. Bizim insanımız ağıllıdır. Bizim IT mütəxəssislərimiz də var. Amma hardadır? Amma baxın, mən buradan çox həssas bir məqama toxunmaq istəyirəm. Bizim yetkin insanlarımıza da bəzən məqsədyönlü şəkildə xarici şirkətlərdən maaş verirlər. Məsələn, Ermənistanda bilirsiniz ki, süni intellektə ciddi investisiya qoyuldu, milyardlarla vəsait qoyulur. Bəzən bizim ağıllı uşaqlarımızı, bəlkə bizi istəməyən dövlətlərin kəşfiyyat qurumları gedir o şirkətlərə deyir ki, sən birdən-birə cazibədar maaş təklif elə, qoy ölkəsindən çıxsın. Bizim ölkənin insanını toparlayacaq bir daxili sistem qurulmalıdır. Onun potensialından istifadə olunmalıdır və bu xalqa güvənilməlidir. Əgər bu xalqa güvənilib xidmət olunursa, anlayanlar və qlobal dünyanın şərtlərini anlayanlar prezidentin də, dövlətin də siyasətini ağıllı şəkildə cəmiyyətə çatdıracaq. Amma bunu cəmiyyətə çatdırmaq üçün bizim üzümüz olmalıdır. Dilimiz uzun olmalıdır. Gerçəkdən dövlət sistem vasitəsilə vətəndaşa xidmət eləməlidir ki, bəzi çatışmayan nüansların artıq böyük səbəblərini, qlobal siyasi səbəblərini biz cəmiyyətə doğru düzgün çatdıra bilək. Çox